Ukrayna Silahlı Qüvvələri qarşı tərəfin qoşunlarına zərbə indirib. Bu barədə Ukrayna Silahlı Qüvvələri baş qərargahının yaydığı əməliyyat məlumatında bildirilib. Məlumata görə Ukraynanın zenit raket qoşunları və aviasiyasının qırıcıları Rusiyanın 12 hava hədəfini, 2 qırıcı, 3 helikopter, 3 PUA və 4 qanadlı raketini məhv edib. Ötən sutka ərzində Ukraynanın silahlı qüvvələri işğalçının Mikolayevsk və Sumil vilayətlərində bir neçə texnika karvanını məhv edib. Düşmənin itkiləri dəqiqləşdirilir. Məlumata görə, Rusiya silahlı qüvvələri Cənub Hərbi Dairəsinin 8-ci Ümumqoşun ordusunun komandanı general-leytinant Andrey Morviç də martın 18-də öldürülüb.